Moskva Azərbaycanlı və erməni əsirlərin dəyişdirilməsinə dəstək ola bilər. Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova Azərbaycan və Ermənistan arasında əsir və girovların dəyişdirilməsi məsələsinə münasibət bildirərkən belə deyib. Yerli politoloqlar isə hesab edir ki, Zaxarovanın bu çıxışı ümid vericidir. Rəsmi İrəvan Rusiyanın bu çağırışına müsbət cavab verərsə, onda əsirlərimizin Azərbaycana qaytarılması mümkün olacaq. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tərəfləri əsir və girovların dəyişdirilməsi məsələsində Rusiyaya müraciət edə bilərlər. Bizim işləyən mexanizmlərimiz var. Minsk qrupunun həm sədrləri fəaliyyət göstərir. Ehtiyac yaranarsa, müəyyən mexanizmlərin işə salınması üçün onlar da tərəflərə əlavə dəstək verə bilərlər. Əsir və girovlarla bağlı məlumat mərkəzinin koordinatoru Əhməd Şahidov deyir ki, əslində Maria Zaxarovanın bu çağırışından çox şey gözləmək olar. Çünki Rusiya münaqişənin nizamlamasında mühüm fiqurdur. Amma nəzərə alsaq ki, hazırda Moskva və Yerevanın münasibətləri saman çöpündən asılıdır, bu halda Ermənistanın verəcəyi reaksiyada sual altındadır. Xatırladım ki, aprel ayının 30-unda Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistan tərəfinə rəsmi Yerevana müraciət edərək əsir və girovların hamının hamıya prinsiplə dəyişdirilməsi təklifinə müsbət cavab verməsini istəmişdi və bundan sonra bu ilin iyun ayının 28-də ilk əsir və girovların dəyişdirilməsi prosesi baş tutdu və mülki əsirimiz Elvin İbrahimov erməni diversant Zavin Karapetyanla dəyişdirildi. Amma biz çox istəyirik ki, bu proses mərhələli şəkildə deyil, artıq tam bir proses olaraq yekunlaşsın. Hamının hamıya prinsipinin müəllifi Azərbaycandır və bunu Moskva həmçinin həmsədirlər dəstəkləyir. Məsələyə etiraz edən, necə deyərlər, işi bulandıran təkcə Ermənistanın özüdür. Politoloq Mübariz Əhmədoğlu deyir ki, Paşinyan son aylarda baş verən proseslərin rəsmi Bakının xeyrinə olduğunu dərk etməlidir. Ona görə də Zaxarovanın bu çağırışına müsbət cavab versə, bu da onun xeyrinə olar. Paşinyanın gizgizi bəyanatları Dilqər Məsgərovlə Şahbaz Qulyevin xeyrinə işləyir. Paşinyan deyir ki, deyir Moskvadan Rusiyanın digər şəhərlərindən erməni gəlir Bakıya, Bakı aeroportundan qaytarırlar. Dilqam Əsgərovlə Şahbaz Qulyev dədəsinin babasının yurduna getmişdi. Niyə oradan qayıtmırlar? Biz ermənini qaytarırıq. Sağ salamat. Yaxşı bu Dilqəm gedmişdi də, Şahbaz gedib də niyə qayıtmırlar da? Yəni deməkdə məqsədim odur ki, o cümlədən bizim yəni prezident administrasiyasında müəyyən işləri var o Avropa İnsan Hüquqları Məhkəməsində. Bunlar sonda mənimlə başa düşürəm, Dilqəm Əsgərovun Şahbaz Qulyevin işində dönüş yaradacaq. Bütün bunlara baxmayaraq məsələ öz gərginliyini qoruyub saxlamaqdadır. Rusiya çağırış etdi, geriyə qalır Paşinyanın cavabı. Düzdür, indiki vəziyyətdə Ermənistandan müsbət cavab gözləmək inandırıcı olmasa da bizim üçün arzu olunandı. Çünki öz vətənində əsir qalanlarımız var. Günlər İlqar qızı Rizvan Əkbərli, Rahim Mustafayev, ARB Xəbər.